потерял всех. В прошлом году он сам тоже скончался от болезни после фильма. Это произошло. И он там, вы видите, он там расскажет, что уже после того, как расстреляли этих людей, детей, издевательства не останавливались. Дорогие друзья, я бы хотел бы несколько слов обратиться и к нашим соотечественникам, которые сегодня здесь. Сиз хэр бириниз өзүңүздү Азербайджанга ташыйсыз. Да. Мен сизге ташаккурум билдирем ки сиз бул Азербайджандын бир парчасын өзүңүздө сактай билесиз. Мен дүнөн келдим ве çok vaktim olmadı çünkü sabahları ben Viyana düşmalıyım orada hemen Hocalı Adalet Kampanya çerçevesinde lahi hayata geçileceği ama ben artık dördüncü ülkede burada olacağım. Ama ben bu yarım saat burada, bir saat burada oldum ve her geçen de özümü Azerbaycan'da kimi hissederim. Sizinle ünsiyette olan da müxtelif peşe malik olan insanlarla görüşen de. Burada bizim mənbəyə tanış olduğum Ağdam'da şəhid veren görüştüm o insanlarla. Bir neçə başqa insanlarla da görüştüm. Çox az bir vaxtda ama mən həqiqətən də sizə can sağlığı arzu edirəm ki siz öz həyatınızda istədiyinizi qurasınız, istədiyinizə nail olasınız. Mənim üçün həmişə xoşdur bizim həm vətənlərimizlə başqa ölkələrdə görüşmək. Və xüsusən də o ölkələrdəki siz hər şeyi sıfırdan başladınız. Sizə çox ağır oldu, biz bilirik. Bugün Azərbaycanın imkanları var və biz sizin yanınızdayıq. Hər hansı bir sizin sözünüz olsa, istəyiniz olsa, xahiş edirəm bizə müraciət edin. Bugün Azərbaycan artıq ayaq üstədir və kömək eləməyə, dəstək olmağa hazırdır. Mən əziz təşkilatına da təşəkkürümü bildirirəm. Siz bilirsiniz ki, belə məsələləri gündəmə getirmək heç də asan deyil. Və ad-bad da deyə bilərəm yaxın ki, istəyərdim ki, bu insanlara, bax, mən bayaq gənclərimizi gördüm, Azərbaycan İzrail Gənclər Təşkilatını gördüm, onlar da neçə gündə əziyyət çəkirlər, neçə vaxt əziyyət çəkirlər. Spivak, Yeganə xanım, Rəşid, hamısına öz təşəkkürümü bildirirəm, Vidadi, İsmail müəllim orada. Yəni, kimi yaddan çıxardımsa üzvülü hesab edin, amma təbii ki, mənim dostum Miller ürəkdən bu məsələyə yanaşır və mən ona təşəkkürümü bildirəm. Дорогие друзья, в этом фильме мы далеки от того, что это только единственная версия, о которой мы хотим сказать. Это то, что было снято за последнее время, к сожалению, у нас не очень много таких фильмов. Это снято по инициативе этой компании, компании Justice for Hocalı. Мы в Баку презентовали этот фильм с участием руководства страны. Лейла Ханумалиева про этот фильм рассказала. Мы показали его в Москве. И вот сегодня мы покажем его здесь. Этот фильм пока не открыт для просмотра, но мы, есть идея такая, что этот фильм скоро будет широкой публике показан. Аллах өленнәр рәхмәт әләсен, и спасибо всем вам, что вы сегодня с нами.